reseptsiz ağrı kəsici və hərarət salıcı dərmanlar içmək öldürə bilər. Bu xəbərdarlığı Baku City Hospitalın hepatoloqu, tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Doktor Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində hərarət salan dərmanların qəbul qaydasından da bəhs edib. Əslində bu çox böyük qlobal bir problemdir, çünki son zamanlar xəstələrimiz, insanlarımız öz başına bir çox dərmanlardan istifadə edirlər, ələxsus da ağrı kəsicilərdən, hərarət yendiricilərdən. Yəni, bunların düzgün istifadə etməməsi qaraciyyər yetməzliyinə belə gətirib çıxarda bilər. Kəskin qaraciyyər yetməzliyi də ki, ölümlə nəticələnə bilən bir patologiyadır. Ona görə öz başına bilmədən, düzgün qaydalara riayət etmədən dərmanların, bu tip dərmanların qəbulu qadağandır. Mütləq həkim nəzarəti altında olmalıdır. Hətta əgər hərarətiniz qalxıbsa, bu dərmanı içdisə, təsir etmədisə, ən azından 6 saat gözləməlisiniz və ya digər 6 saat ən azı 6 saat gözləməlisiniz və ya digər preparatda, digər molekulla olan preparatlardan istifadə eləməlisiniz ki, eyni təsirə malik olan, eyni molekullu preparatı dalbadal istifadə etməyəsiniz. Çünki qaraciyər həmin o preparatları qəbul etmir və qaraciyər yetməzliyi dediyimiz ağırlaşmaya gətirib çıxarda bilər. Tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova həmçinin dərmanların həkim nəzarətində içməyin sağlamlığınız üçün daha effektiv və təhlükəsiz olduğunu vurğulayıb.